Soyuq havada dəri xüsusi ilə qulluq tələb edir. Dərinin gözəlliyini aradan qaldırmaq, dərənin fəaliyyətini qorumaq lazımdır. Amma qışda şəhərdəki soyuq havalar da bu xüsusi diqqət tələb edir. Ya günəşin altında çox qalmağın dəri üçün təhlükəli olduğu kimi qışda da soyuq havada fəsədlər yola çıxabilir. Bunun üçün bunu 12 olumlu oxutularına təqdim edirəm. Mövsümə uyğun qulluq. Payız və qış aylarında dəriyə qulluq məqsədi ilə aldığımız kremlərin istifadə qaydalarına diqqət edin. Paltarların xüsusiyyətlə uyğun necə seçirsinizsə, kremləri də elə seçin. Yaz və yay aylarında sadəcə bir krem kifayət edir. Qışda isə məsələn, həm nəmləndirici, həm də qidalandırıcı kremlər alın və istifadə edin. Əllərinizi də unutmayın. Əllər insanın ən yaşınlıq ələ verən ilk yoludur. Üzün, Üzünüz saçınız ünformasını qoruyaraq gənc görünmək istəyirsinizsə, əlləri də qulluq etməyi unutmayın. Ancaq əl kremi ilə kifayətlənməyin. Su kafada və tualet əzərci çıxmayın. Kremdən ev şəraitindən və istifadə etməkdir. Ətri bədənə çox geyinə vurun. Dermatoloqlar qışda ətirdən çox istifadə etməməyi məsləhət görürlər. Çünki qalın paltarda olan tərkibində spirt qovrulmur. Qovru, Dərin qurudur. Altırdan ümumiyyətlə istifadəni dayandırmaq mümkün deyil. Ona görə də geyinə vurun. Dərini nəmldirin. Əgər dərininiz qurudursa, qış aylarında mürəkkəbində spirt olan toniklərdən istifadə edin. 20 yaşından sonra göz ətrafını xüsusi serum kimi dermatoloji kosmetik məhsullardan istifadə edə bilərsiniz. Təmizliyə riqqət yetirin. Dərində yaranacaq qotluq və dərində yaşanacaq çatların yaranması üçün qış aylarında duşdan daha çox istifadə edin. Duşdan sonra nəmləndirici kremlərdən istifadə etməyi də unutmayın. Qış aylarında duş jeli əvəzinə duş kremi və ya duş yağı istifadə edilməsi məsləhət görülür. Blinkzə vaxtı, blink üçün ən yaxşı vaxt qış aylarıdır. Dərimizin gözəlliyi üçün ölü hüceyrələrin təmizlənməsi şərtdir. Bol su və omega-3 qəbul edin. Boltu içmək ancaq yay və ay aylarında deyil, bütün fəsillərdə lazımdır. Soyuq havada susuzluq hiss edilməsə, dəmirin nəmliyə ehtiyacı var. Dodaqlarınızı qoruyun. Havanın soyuq, qışqaltalı olması ilə əlaqədar olaraq dodaqlarımızda çatlar yaranır. Dodaqlarınıza yatmamışdan qabaq xüsusi nəmləndirici dodaq kreminindən istifadə edə bilərsiniz. Ayaqlara da xüsusi diqqət yetirin. Qışda ayaqların, ayaqlarım onsuz da görünmür, digərək onları qulluqdan məhrum etməyin. Hər duşdan sonra ayaqlarınızın müntəzəm nəmləndirici so losyon sürün. Xüsusilə tərkibində gliserin olan kremləri seçin.